Hamı çıxır elə bilirlər İmam Hüseyin sağ qaydır. Amma Zülcənahı Hüseynsiz görəndə hamısı hərəsi bir söz deyir. O Zülcənah ki oxun nizənin qanın içərisində hərə bir söz deyir. Bacısı Zeynəb Zülcənaha bu cür söylür. Deyir Zülcənah, axı sən meydana gedəndə qardaşım Hüseynlə getmişdin. Bəs qardaşım Hüseyin, anamın yadigarı Hüseyni neynədir? Hərə bir söz deyir. Amma o 3 yaşlı bala gəlir Zülcənahın dayanır qabağında. Deyir Zülcənah, səndən bir söz soruşum. Atam meydana gedəndə susuz idi. De görüm, atama su verdilər, qətlə yetirdilər. Əv qutilə atşana, ya atamı susuz qətlə yetirdilər. Susuz dudaklarımın pendine nenen kurban.